İmpotensiyanlardan qaldırmaq üçün diri kərtənkələ yeyən kişi bütün dünyada gündəm mövzusu oldu. Tayland sakini Chantaburi əyalətindən olan 59 yaşlı Somali adlı kişinin ailəsi onun cinsi həyatını yaxşılaşdırmaq üçün canlı kərtənkələ yediyini görəndə media ilə əlaqə saxlayıb. Somali jurnalistlərin qarşısına çıxıb və qohumlarının dediklərinin doğruluğunu divar boyunca sürünən kərtənkələni tutaraq dərhal onu yeməklə sübut edib. Müsahibə zamanı Somali uşaq ikən nənə və babası kərtənkələ yediyini açıqlayıb. O bildirib ki, baba və nənəsindən bu heyvanın Viagranı əvəz edə biləcəyini öyrənib. Somaya həmçinin kərtənkələ yedikdən sonra ereksiyanın yaxşılaşdığını da qeyd edib. Kişinin sözlərinə görə kərtənkələ yemək təhlükəsizdir, çünki onlar yalnız kiçik həşəratlarla qidalanır. Kənd yerlərində yaşayan sürünənləri isə daha təmiz hesab etmək olar, deyə o bildirib. Buna baxmayaraq, Somaya yenə də yeməkdən əvvəl kərtənkələni su altında yumağı tövsiyə edib.